psixiatrlar mövsüm dəyişikliyi dövründə, xüsusən də payızın melanxolik abu havasında sinirləri və ruh halını balansda saxlamağın asan üsulunu açıqlayıb. Günəş işığının avazması serotonin səviyyəsini azaldır. Bu, bəzi insanlarda emosional dalğalanmalara səbəb olur, ancaq bəzi sadə, gündəli vərdişləri mənimsəməklə bu problemin qarşısını almaq mümkündür. Günorta saatlarında hər gün eyni saatda 20 dəqiqə açıq havada gəzib və bir neçə çox sadə idman hərəkəti etməyi vərdiş halına çevirsəniz, heç bir mövsüm dəyişikliyi sizin ruh halınıza, əhvalınıza mənfi təsir edə bilməz, deyə mütəxəssislər bildirir. Mövsümi depressiya ilə mübarizədə müntəzəm idman da təsirli olur. Daimi idmanın bədəndə xoşbəxtlik hormonu olaraq bilinən endorfinləri ifraz edir. Mövsümi keçidlər zamanı depressiv vəziyyət bütün yaş və cinslərdə müşahidə olunsa da, daha çox orta yaşlı qadınlara təsir edir. Əgər depressiv halınız 3 aydan çox davam edir və keçmirsə, o zaman psixiatra müraciət etməkdə fayda var, deyə həkimlər xəbərdarlıq edir.